Müəlliflə tanışlıq. Nəriman Süleymanov. Nəriman Süleymanov müasir uşaq ədəbiyyatının görkəmli nümayəndələrindən biridir. O, əsərlərində müasir həyat problemlərinə toxunmuş, yadda qalan maraqlı əsərlər, bitkin obrazlar yaratmışdır. Onun hər bir hekayəsində insan həyatının əhəmiyyətli anları təsvir olunmuşdur. Nəriman Süleymanov öz əsərləri ilə uşaqlarda xeyirxahlıq, humanizm tərbiyə etməyə çalışmışdı. Onun hekayələrində müxtəlif xarakterli uşaqların həyatından, onların mənəvi dünyasından söhbət açılmışdı. Müəllif əsasən uşaqların təlim-tərbiyəsini, əxlaqi keyfiyyətlərini ön plana çəkmiş bir şəxsiyyət kimi formalaşmalarını arzulamışdı. Nəriman Süleymanovun əsərləri dünyanın bir çox dillərinə tərcümə olunmuş, kiçik yaşlı oxucular tərəfindən maraqla qarşılanmışdı.